Ну, в таком да. Привет, пана. Мы сегодня идем на пикник. И вот мы собрали вещи. А, дызды. Пана, ты ешь. Салам, хэм, я беринцы. Деда Рок, привет. Салам, Илья. Салам. Салам. Илья, спина газет. А вот это мама готовила. Ниндзела Рокшиса. Да, инде без их шла рок талес рок. Она тоже учим из сумка. Сабили тишу. Да, это. И мы мама обычно хазара. Я вроде не могу там умра. Умра то есть из будто знать. И мама еще вот это, да? Это моя. Куна? Да. Да, вот ручка. Шапару, она журнал для тюртлячи, тарксалар, бахалар. Мама, я совсем цветные карандаши забыла для бабы. И сюда, кстати, тут уже зеленый, красный. И вот отсюда на любую игрушку. Куда лазим, да, Викторина, второй класс? Это я буду нести, брат, это не ты. Это, мама, я не знаю. Ты что-то перья берешь? Очки я маме не носу. Алла, я маме носу, там отрываю. Я буду, мама. А что я буду своим? Ильяс? Elias, çocuk o banunun suyuydu. O sahibi alacaktı, mahvet. Bir banunun sumkasına koysun olardı. Ama bu ne balon? Bunu da banunu götürür. Bir tane peçeteye, bir tane su. Aynen, niye? Tamam, bunu uydu, bunu. Ben bakmayayım da, telefon zariyatı, şu an. Bir tane bunu götür, bu boyda çitabı neyse ben nasıl? Ama bir yeme de su var mı? Ne kadar var, su ne iş var? Ne yapalım? Ne yapalım? Ne Orada sen banunun suyunu götür, içinden su, şu. Banunu da sen kitabı al. Yedu yani burun işte, ama sen o yayı kakak uçma bu da geç. Al, gel. Şöyle, Cesa bir de bunlardan koymuş, stakanlardan. Muz mu? Da. Bu da banunun sumkası. Ben ne götürürüm? Buyruk da dümenden. Ben kaçet götürürüm. Bir de el sumkası istiyorum. Müruk uzaklısın. Belim terleyir. Bir de altımıza salmağa nesel bir şey. Bir de. Mama gel sana kremde şükür hizmetlerine bak. Ha. Altlar götürmüşüm. Şoklar da ekledim. Şok ne kadar mutluyor. Otomda tutuşturma olduğun için. İlşo. Тяжелкие другие, они не точно. А я бы себе из того деньги закрыла. Сумчала заюрость. А у меня самая легкая рубрачка. Хотя я вот это буду нести, мама. Но я вот это буду нести, хотя я вот это. Я вот эти, это вот. Сколько рабочина? Я вот эти. Ложка, гора коя. Bir de ne o ağ geçen fişi o süfre zat götürmemişim. Neysen ki? Az yok Ali'den şey. Ağ geçen götürmüşüm de bəs de. Otluğun üstünde otururlar. İşte olmaz ki şey hava. Dön tarakalı ve de humo. Yok orada yok. Ne tersiz? Salam aleyküm. Aleyküm. Privet. Sen bugün 5 defa privet değil mi sen daha önce? Top götürmedim ama. Dedim orada bir de oynayan plaşatkalar var. Rahat oturak elimiz uzak olur. Kime parası öyle magazine de cirası. Papit var niye? Yoktu şu. 3 şişe su götürmüşüm. Çay götürmüşüm. Anası. Cirak. Cirak magazinden bir de ne salak uşaklara yemeye çörekten bu tırbrottan. Sizceden park burada da. Burada. Ha. Bize park pabed
şeyde de parkur turadan da çıkabiliriz. Oktyabrskadan da. Dediğim buradan çıkmak ki hem bu da nispeten tez çatır çok az. Hem de ki günün altı da buradan. Günün Oktyabrskadan gelirdi. Yok, çörpün üstü parkur turadan. Çölcüğün burayla gidip diyelim bu defa. Buradan Detski Plaşatki'ye buraya yakında Oktyabrskadan. Biz şimdi buradan mindik. Ben YouTube'a gösterim. Govruba'dan. Buradan Park Pobeda'dan Perekod Elyas'ı yok. Ha, burada. Kievski'de düşüyor. Burada. Ha, Kievski'de. Ok, burada Perekod Elyas'ı. Metrodan çıkmışız. Metroda elektrik eşekçülü yazır. Parka kimi 800 metre yoldu gösterir. Ama 800'dan azdı bence. Yoksa öyle olur. Yani bu kabahtadır park, yakında. Gelirim. Oktyabrskadan çıktık. Park kulturadan çıksanız, Moskva'da yaşayanlar için deyirim. Mostun üstüyle gelesiniz. Mənzara çok güzeldi. Çayın üzerinden geçirsen. Biz hemen oradan gelirik. Dedik bu defa buradan çıkalım. Parka girdik. Buralarda yaxşı piknik yerler var. Yaşıllık təmizdir. Harada istesen uzan yat. Ya da zagara al ya da çölcədə. Biz istiyoruz ki uşaqlar olan uşaqlar üçün plaşatka olan yerə gedək ki biz oturaq onlarda həm oynasın həm gəlsin. Darıxmasınlar. Bu parkın her yeri cüllüktü. Açmıyorlar suyu. Hayır. Burada hemşe su açırdılar. Uşaklar çimirdiler burada. Kızım karantina göre de her yanı cüldü. İstedi de ha. Açmıyorlar suyu. Abran deyirdim. Abran suyunu açmıyorlar. Hayır. Açık olsa yaxşı olardı. Ha. Ha. Burada geçek korkalar var. Bana istedir ama sıcakada demir yandırarsan. Gör ne boyda korkası var. Sürüşen yerler. Bir tane burada var plaşatkası. Ve burada kumdu. Bu meydandır. Böyle deyirəm ki, Rəşdiyə biz bir yere gedəndə günün yarısını yol gedirik. Avtobus, metro, peşkom. Qalan yarısında getdiyimiz yerdə oturmağa yer axtarırıq. Hər yerdə ağaçların altında insanlar oturublar. Biz istəyirik ki, bir də özümüzə sərin yer tapaq. Oturaq, uzanaq, biraz istirahat edək. Günün qızmar vaxtıdır. Uşaqları atıştırsınlar, enerji yığaq. Sonra parkı gezməyə davam edək. Bu bizim en sevimli parkımızda Park Gorkova. Yaxşı da bura. Taşıra kalmışıq. Mənə sulu lazımdı. İlyas da deyir. Ya bu İlyas da hansı istəsən yiyəsən. Həri deyirəm. Hazır suçlar bir dəfə masan olsun. Həm də uşaqlarım çox istəyəndir bundan. Hər deyən almaq biz də evdə yeməyəsi var. Belə parkaya rahatdır. Bir termos kaynatı götürün. Tak tam istəyəm. Saat uşaqlar yiyə bilsiniz. Hələ salatımız da var. Mən spasiyem. Pəncə çörək də aldıq. Tuzla sonra yiyəriz. Da, nə istəyirsən? Yoğurt batom. Как будто мама это десерт, да? Десерт.
Ничего страшного, кызым. Uşaqlarda əl soxmağa başlayıblar. Banış, raskraska götür, öz nə çətir çəçir. Kızlarım da burada test işləyirlər. Öz öz fikirləşini tapın, asandı. İkinci sinifin sualları da aleyküm salam. Uşaqlar salam verməyi bilirlər. Salam aleyküm. Selam Melek. Az bes. Melek sen ne okuyorsun? Yarış kral. Ne kitap okuyorsun? Geçiliyorsun. Ben de geçiliyorsun. Beşe uşaklara. Kakoy çöz. Treçe çöz. Üçüncü hisse ben de ilirem ama ben üçüncü şey, ikinci çöz ilirem. Birinci hisse de bizde de bize attılar. İlyas aldı, hoşumuza geldi. Sonra Melek'in hoşu geldi. İkincini de okuyup, şimdi üçtedi. Ha, İlyas gitti katılsın. O da kitap yapmış gibi okumağa. Okudu biraz. O okudu kitap. Ha, çetin kitaptı. Deyirəm okuma, her gün deyirəm. Deyirəm valla başa düşmüşsünüz okuma deyir. Yok, mənim interesimdir. Görək o nə məşhur əsərdir. Qoyuq. Nəsə deyirdin, uşaqlar tətil tapşırıq veriblər sizə. Dünən mələyə yazdılar. Bugünə qədər yazmamışlar. Nə verdilər? Kitaplardı, Puşkinin kitaplarıdır. Ha, bədiyə, kitap okuma. Pəriyə. Ma. Heç nə vermiyikdi. Bizdə mənə soruşurlar ki, sizdə ev tapşırığı vermir müəllim tətildə. Ona görə soruşurlar. Kitab verirlər oxumağa. Bu tut yadak məni başqa nişdə da. Nağıllar. Balacalara nağıllar, yekələrə də əsərlər. Bari. Oxu da nasıl başlığınızda video seçirəm. Bizdə Qumrala da, İlyasa da spisok siyahı verdilər ki, hansı bədii nağıl hekayələri oxusunlar, hə, yazıçılara görə. Bir də Qumrala müəllimi deyib ki, bütün tətili də ən çox oxumaqla məşğul olsun, başqa şeylərə narahat olmayın, çoxlu kitab oxusun, həm nitqi düzəlsin, tez-tez oxusun, qoy, yazmaq da yanından çıxmasın, axı birinci sinifdilər hələ bunlar. Biz də hələ iyul ayından başlamışıq, hər gün bir dənə nağıl oxuduram, dəftərinə yazdırıram, tufanla. Heç istəmirəm, o gün də demişəm ki, dünənləm də kitab oxu, geyib yatıbdır. Sən zəhv vurdun ki, pəri düşür, gəlmir qumra. Dedim, pəri sən çağır, durdu giymək istədi, yadına düşdü ki, heç nə oxumayıb axı, mən qoymayasın. Açdı tez-tez bir dənə nağıl oxudu, ayaq üstə, koridorda. Üzümə baxır, hə, tək oxumaq bəsdir, öyə demişəm, oxu, oxudum deyir. Deyirəm, indi ma danış, danışmaq istəmir, çünki fikir başqa yerdə oxuyur, axı yadında qalmayıb, heç nə oxuyur, qutardı. Ona görə gərək diqqətli oxusun. Ha, bir də dəftərə oxuduğu haqqında yazmalıdır, neçə səhifədir, nə haqqındadır, şərtliyin çəkməlidir, müəllim tapşırıqda, dəftərə qeyd edin onları. Təzə-təzə oxudu, üzümə baxır ki, yəni ki, oxuyu qutardım, dedim, yaxşı, get, gəlib yazasan dəftərə. Heç uşağın şey, kanikuldu deyir, deyəm, olsun da, sən kanikuldu, sən sahə nə qədər çətinlik veririk ki, bir də nağılda da bir səhifədir, bir tövb götürsün. Uşaqlar da tətil istəyir. Valla yollar da açılmadı ki, gələk, biraz başımız qarışsın. Həyatda isti olur, bax səhər doğru, axşam 7-yə kimi həyat düşmək olmur istidən. Nərsiz, pəri gün vurur, nəvaz nevdə otursun. Mən deyir, daha Bakıya da getmirəm. Deyirəm, niyə? Bakı da deyir, belə istidir. Mən istəmirəm, deyir. Yo, mən deyirəm ki, isti olsun, amma belə istidə, məsələn, oturmağa bir sərin yer olsun, ki, ağac altı. Yay istəyirik, bütün qışı birazdan yenə başlayasın, şaxdan maroz, safaş qız, kurtqa, adamın canı, ağlamağım gəl qış yadıma düşəndə. Hə, bu belə yaxşıdır, amma bir dənə belə oturmağa sərin bir yerin olar, günəş də orada olsun, oturasan, söhbət eləyəsən, maraqlı keçsin də günlərin. Hələ ona görə büyüm parka gəldik ki, cümrüsü uşaqlar əvdə oynasın, əylənsinlər, baxma da parkdır, çölcəlik çoxdur, yaşıllıq çoxdur, pantolonlar zat var, sərinlik var, həm də başlar qarışsın. Bunlara bax, bax. Hamısı paltar, bağlıyə bax, sudur cüməcim. Ağımı sulasam, sonra pal çıxılasam. Ay, nə qəşəng oldu. Nə qəşəng oldu, nə var? Bu musiqi keçən ildə YouTube-a avtoskı prav düşmüşdü.
qayıq istədilər. Gəlmişik qiymətlərinə baxmağa. Biz seçmişik 2 dənə 4 nəfərlik vodnoy velosiped. Saat 6-ya qədər 600 rub oldu. 6-dan 10-a qədər 700 rub. 1 saata həftə arası. Həftə sonları qiymətlərdə 700 rub. Lotka da var. Lotka götürmədik. Bir dənə sürə bilmərik. Hərəmiz 4 nəfərlik qayıq götürdü. Baxın, uşaqlar. А я кручу педали. Мама, ты тоже крути. Bu tarafa elə də, hara çəkirsən? Mən çavar oteliyirəm, zavarot. Mam, ты же должна знать водительские вещи, типа, круговой заворот. Аяғымызнан сұйрақ, Ильяста мен де. Kızlar da arxada tırdı. Banuş, əyilməyəsən, kızım, suya düşəsən. Biraz bu tərəfə gəl. Şo, çəpər prəm olur. O da Rəşidə gedin cəmsidir. Rəşidə ilə mələsidir, təri də arxada. Nə səhvay, nə sudar. Və əstor. A tu pəcəş. Nə, gəc vada qırıq. Gələsən. Gəlülüm. Üstümüzə gəlirsiniz. Ay balla, ay balla. Stop, İlyas sürmə. Mən sürmürəm. O boyda, o boyda göldə avariyası. Ay, İlyas sözlə qızım. Mən buraxma deyirəm. Qoy ola getsin. Ördəyi vurmayasınız ha. Ördəyi vurmayasınız. Ay. Balası da var, bana talayacak dedin. Korkma kızım, vurmurlar. Zarafat eylem, hiç vurallar. Там тот, да, который работает там. Сам он поймал рыбу в руки, взял, показал нам спорябну. Пади, так сильно испугалась. Бей, нанчалин, да, чавер. Где? Невеста. Наяйна. Смотрите. İlyas, rolu buraxmış ama, sənlikdir. Bax, bəylə, gəlinə. Tam. Fotosesiya eləyəsdilər də, toy üçün. Мой помощник мама. Я сейчас буду рулить. Мам, давай быстро, спортом занимаемся. Kızım, eləmə, yavaş-yavaş edək, sərinçlək də vurur, yaxşı olur. Давай быстро. Qəşəkdir, güllərə bax. Qəşək güllər yığıqdılar qıraqlara. Mama, yarıb qoyu, ulitka tam. Suda həm balıqlar var, aynen, həm ördəklər var, həm ulitka ilbizlər var, su ilbizləri, hər şey var. Mama, gördün? Nə qəşəkdir. Ay, nə qəşəkdir. Baxın, balışa, balışa. Otur Banu, otur. Banu deyir ki, mən sürmək istəyirəm. İlyasla dəyişdilər yeri. Banu, sən ayağın çatır ora. Dəyək ki, ya problemam. Çox, nə sürür Banu? Dəyək, lütfen. Olar. Banu, sürsən o qumra. Anası, o çətin deyək, kuzum. Həm də gün düşürüz. Çeş qumralın yerinə qumral sürsün. Çəbəcə arxa budur, Banu. Потом Ильяс. Еще сложно. Мама, утка рядом. Она вот так на коне. Вот обычно она делает, да? Вот так я на мысль она делает. Ай, я вообще ваш вам я сын отдаю. Бану! А как нам вперед встать? Мама! Привет! Привет, Ильяс! Dedi çepeçeni ötürürler birbirlerine. Biraz. Biraz yemek hakkında unutun. Salam. İlyas. Ay aman. Oy oy bas cüttüm. Ay. Ha 10 dakikada oturaksın. Biz suyun ortasında durmuşuq. Söhbet edelim.
Мам, можешь стать? Будь здоров, Иван Петров. Иван Петров, чем ты бану? Это такая игрушка. Будь здоров, Иван Петров. Шахлар чистлер, Микобака. Пока мы уезжаем. Вахтамас, ага, едем до Икова. Мы сегодня едем на лодку. Вот Ильяс угумрал. Вот нас. Вот мой брат Ильяс. А вот моя сестра Гумра. Сейчас там свернем. А я Ванну. Ну, конечно, зовут это да, на того. Я на того. Давай ты на сама. А ее фамилия Адесвинова на того. А моя на то. А ты меня любишь? Папа, я тоже люблю. En çok kimi sevirsen bana. Ya karoş ya lübiyon. Azerbaycan dedin ha. En çok kimi istiyorsun? Bir daha çok tutartılıyorsun. Ya. Gabarip Azerbaycan için. Ya. İlisi kodan. Ama onu tutun. Boşe. Ya iki tane. Boşe kabul edin. Я больше маму люблю и папу. А раньше, когда ты была маленькая, всем была деланда, ты ездил на чанчо в Ильяса стиле. Помнишь? Да. Ильяс. Ильяс. Где бы уйду, да, мама всем попасть на стиле. И мама цу. Peri sen sürürsen. He. Melek. Водитель, дверь, я сходит. Мой помощник. Мой помощник, мама. Ванна, теперь ты попробуй. Мама, пока вы там впереди шли, я уже 5 раз так сделала. Diye bilmedin. Şurada burada da bu park özü çayın yanındadır. O tarafı sürüye gitmemiş o. Çay taraftan kaydığında kaydır o. Burada da var imiş kayıklar. Ama burada çok güneşli bir olan yer ya. Uşaklar yine taptılar da bakta oynamalı bir yer. Durma şatı. Cemidir. Cemin içinde yerler var. Dırmaşırsan içine girsen, yukarısına kalkırsan. Бану! А можно мы залезем туда, ладно? Да, ну сядем, да, деда. Чё, батмаш, чё мы тут? А, шахладели, ну ладно, ходит тут. Reşte, yine parkı bitirmedik. Her defa Ceru ortaya çimi, Ceru ahırına çatana. Ben ortaya gider gidelim. Akşam oldu. Bu da maska çayı. Ahır çayın yanına gelip çattı. Biz indi bu çöpün üstüne çıkmalıyıq ki buradan keçik çöpün o başında metro var. Oraya çataq. Əməli yolumuz var. Bu tərtli çöpü var. Bağlı çöpü.
Adam çox altdı. Həmişə deyirəm ki, bura gələndə elə hiss edirəm ki, elə bil bulvardayam. Hələ hələ indi qəşək külək vurur. Axşam küləyi. Gedirik eve de metroya çöpün üstüne çıkmışız. O kadar susamışız ki evden götürdüğümüz su, çay, sonra burada ne kadar aldık su. Soğuk. Hiçbiri bəs eləmədi. Onu da yoruldu, daha halı yoktu gelmeye. Melek koydu skateboardun üstüne. Banu çiftesen maşallah. Ay suya düşersen. Deməli biz bu parkdaydıq, bu yaşıllıqda. Bu çayın böyrü ilə axıra qədər parkda uzun. Bir də var çörpünün bu üzündə heykəl görsünüz. Orada. Orada da park muzeyon var. Getdilər, qabaqdadılar, gedin. Bir park da oradadır. Orada ən çox heykəllərdir. Bugünkü vlogu da yavaş yavaş sonlandırmak istəyirəm. Biz gəzdik, yorulduq, istiyay gününü uşaqlarla bir yerdə belə keçirdik və sizlə də paylaşdıq. Siz isə bizi izlədiyiniz üçün çox sağ olun, təşəkkür edirəm. Əgər videonu bəyəndinizsə, like etməyi, yaxınlarınızla kanalımızı paylaşmağı unutmayın. Sağ olun, sağlıqla qalın. Hələlik.